Abşeron rayon polis idarəsinin əməkdaşları tərəfindən əldə edilən əməliyyat məlumatı əsasında həyata keçirilən tədbir nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən əvvəllər məhkum olunmuş Asif Məmmədov saxlanılıb. Onun üzərinə və Xırdalan şəhərində yaşadığı evə baxış zamanı çəkisi 2 kilogram 145 gram olan narkotik vasitə heroin aşkar edilərək götürülüb. Araşdırma zamanı müəyyən olunub ki, Asif Məmmədov şəxsiyyəti istintaqa məlum olmayan, xarici ölkələrdən birinin vətəndaşı ilə sosial şəbəkələrdə əlaqə yaradaraq narkotik vasitələri satmaq məqsədi ilə ondan alıb. Narkotik vasitələrin daşınmasında iştirak eləmişəm, saxlamışam, tanımadığım bir şəxsdən götürmüşəm. Böyük bir ticarət mərkəzi var idi, onun böyründə zibilxanadan götürmüşəm, ora qoyublar və 10 gün saxlamışam. Qeyd edilən faktla bağlı saxlanılan şəxs barəsində Abşeron rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Narkotik maddələrin mənbəyinin müəyyən edilməsi istiqamətində zəruri istintaq və əməliyyat tədbirləri davam etdirilir.